İş icazələrinin verilməsi prosesini təkmilləşdirmək, şəffaflığı artırmaq və sahibkarların müraciətlərinə operativ baxılmanı təmin etmək məqsədi ilə Dövlət Miqrasiya Xidmətində qaynar xətt yaradılıb. Respublikaya investisiya qoyan sahibkarlıq fəaliyyəti ilə məşğul olan əcnəblərin ölkədə olma və yaşamaları, həmçinin iş icazələri ilə bağlı məsələlər də kifayət qədər sadələşdirilib. Əcnəblərə Azərbaycan ərazisində haqqı ödənilən əmək fəaliyyəti ilə məşğul olmaq üçün iş icazələrinin verilməsi hər təqvim ili üzrə müəyyən edilmiş kvota çərçivəsində həyata keçirilir. 2018-ci təqvim ilində ölkəmizdə əmək miqrasiya kvotası 7270 nəfər müəyyən olunub. Bu barədə Dövlət Miqrasiya Xidmətinin rəisi Vüsal Hüseynov yerli və xarici iş adamları ilə görüşündə deyib. Xidmət rəisi bildirib ki, iş icazəsi alınmadan əcnəblərlə əmək müqaviləsinin bağlanılmasına yol verilmir. Dövlət Miqrasiya Xidmətinin rəsmi saytında xüsusi pəncərədə qaynar xətt nömrəsi və elektron ünvan yerləşdirilib. İşə götürən miqrasiya xidməti ilə bağlı hər hansı problemlə qarşılaşsa və yaxud iş icazələrinin verilməsi ilə əlaqədar sualı yaranarsa, dərhal həmin qaynar xətt vasitəsilə birbaşa xidmətin rəhbərinə müraciət edə bilər. Ölkəmizə investisiya qoyan, sahibkarlıq fəaliyyəti ilə məşğul olan əcnəblərin respublikada olma və yaşamaları, həmçinin iş icazələri ilə bağlı məsələlər qanunvericilik baxımından kifayət qədər sadələşdirilib. Dövlət Miqrasiya Xidməti bu sahə ilə bağlı mərkəzi icra hakimiyyəti orqanı kimi qanunla müəyyən edilmiş səlahiyyətləri çərçivəsində işə götürənlərin iş icazəsi ilə, əmək miqrasiyası kvotası ilə bağlı müraciətlərinə tam şəffaf şəkildə baxılmasını təmin edəcək. Həmçinin ölkəmizdə fəaliyyət göstərən yerli və xarici sahibkarlar konfederasiyaları, iş icazələri üçün müraciət edən iri şirkətlərin nümayəndələrinin təmsil edildiyi iş icazələri ilə bağlı şuranın yaradılması üzrə danışıqlara başlanılıb. Qısa müddətdən sonra şuranın fəaliyyəti barədə məlumat ictimaiyyətə təqdim ediləcək. Görüş faydalı və işgüzar mövzuların müzakirəsi ilə davam etdirildi. Quraman Məmmədova, İlqar Abdullayev, Carçı.